Mat isə Rusiyada könüllü böhran menedjeri koronavirus xəstələrinə dəstək vermək üçün şən rəsimlər çəkiblər. Çox da maraqlıdır, indi görüntüləri izləyirsiniz. Bəli. Könül də məlumat verəcək hal-hazırda. Çünki 59 yaşlı Leonid Krasner 6 uşaq atasıdır və onun 13 nəvəsi var. 2020-ci ilin aprelində xəstəxanaların birində könüllü kimi çalışan Leonid koronavirus xəstələri ilə yanaşı tibb personalının da əhval-ruhiyyəsini yüksəltmək üçün qeyri-adi üsula əl atıb. O, tibb işçilərinin geyimlərini müxtəlif rəsimlərlə bəziyir. Ümumiyyətlə, psixologların fikrincə, koronavirusdan qorunmaq üsullarından biri də pozitiv olmaq, depressiyadan uzaqlaşmaqdır.